Videonu izlemezden evvel beğenmeyi ve kanala abone olmağı unutmayın. Fövqəladə Hallar Nazirliyinin intim görüntüləri yayılan xanım əməkdaşlarından birinin intihar etməsi ilə bağlı yayılan məlumatlar təsdiqini tapmayıb. OXAZ-ın əldə etdiyi məlumata görə sözü gedən iddia elandı. Xatırladaq ki, sosial şəbəkələrdə EFAŞ-ın əməkdaşlarının iş otağında intim münasibətdə olmalarının görüntüləri yayılmışdı. Əvvəl evli kişilər sevgi yaşamaq üçün hansısa qadına yalan danışaraq güya subay olduğunu bildirirdisə, indi buna ehtiyac yoxdur. Evli kişilərlə rahatlıqla münasibətə girən qadınlar heç də az deyil. Əvvəllər sevgilisi olan ərli qadınların sayı təktük idisə, indi elə bil bu normaya çevrilib. Əslində isə bu videolar varha sehrbazın papaqdan çıxardığı dovşanlara oxşuyur. Başımızı qatırlar, amma niyə? Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.